Avropada müəyyən qüvvələr Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin bərpası ilə heç cür barışa bilmir. Milli Məclisin yaz sessiyasının ilk iclasında spiker Sahibə Qafarova bildirib ki, həmin qüvvələr sülh və sabitlik üçün göstərilən səylərə ciddi təhlükə yaradır. Sessiyada gündəmdə olan digər mövzular da diqqət mərkəzində olub. Təəssüf ki, AŞPA bəzi qüvvələrin əlində alətə çevrildiyini nümayiş etdirir. Milli Məclisin yaz sessiyasının ilk iclasında deputatlar son zamanlar bəzi dövlətlərin parlamentləri, eləcə də xarici siyasət idarələri tərəfindən Azərbaycana qarşı qərəzli bəyanatları pisləyiblər. Niderland parlamentinin Xarici İşlər Komitəsinin iclasında Azərbaycan-Ermənistan arasında münasibətlərin müzakirəsi zamanı dövlətimizə qarşı yenə də əsassız ittihamlar səsləndirilmişdir. Niderlandlı həmkarlarımızın diqqətinə çatdırmaq istəyirik ki, bu cür gedişlər əslində iki tərəfli münasibətləri zədəliyir. Bugün biz dünya ictimaiyyətindən, o cümlədən Avropa ölkələrinin parlamentlərindən Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması təşəbbüslərinə dəstək gözləyirik. Ermənistanın sürətlə silahlandırılması, parlamentlər və beynəlxalq qurumlar çərçivəsində bizə qarşı qəbul olunan qətnamələr region xalqlarının maraqlarına və sülh gündəliyinə xidmət etmir. 4 il əvvələ qədər bizi işğalla barışdırmaq üçün etimad quruculuğundan danışan Qərb bugün Azərbaycan və Ermənistan arasında sülhə mani olmaq üçün bütün imkanlarını səfərbər edib. Hüququn aliliyi, demokratiya və insan haqlarından danışan bu strukturları indi separatizmin havadarı kimi görürük. Gündəliyə daxil olan məsələlərin müzakirəsi zamanı millət vəkili Fəzail Ağamalı avtomobillərin parklanması qiymətlərinə güzəşt olunmasını təklif etdi. Vətəndaşlarımız 8 saat iş yerində olur. O iş yerinə gələndə təbii ki, avtomobillə gəlir. Avtomobili həmin iş yerinin qarşısında saxlayır. Və onlara güzəş yoxdur. Olmaz mı ki, güzəşli kateqoriyada həm də bu insanlar, bu şəxslər, bu kateqoriyada olanlar şamil edilsin onlara da. Millət vəkili Hikmət Babaoğlu Bakı-Sumqayıt yolunda çəkilən avtobus zolaqlarının yaratdığı problemə diqqət çəkdi. Bakı-Sumqayıt yolunda avtobuslar üçün xüsusi zolaq yaratdılar. Əgər biz baxsaq görəcəyik ki, tıxaclar artıbdır, vaxt müddəti Bakıdan Sumqayıta çoxalıbdır. Yanacaq sərfiyyatı artıbdır. Nə avtobuslar vaxtında çata bilirlər, nə də özəl, xüsusi avtomobil nəqliyyatından istifadə edənlər. Yəni, əlavə problem yaratmış. Deputat Sabir Rüstəmxanlı isə qida məsələləri ilə bağlı ciddi təhlükə olduğunu və bəzi qidaların asıllıq yaratdığını qeyd etdi. Bilmirsən, nə cür qatılır, nə onlar da vərdiş yaradır. Onlar da vərdiş yaradır və o vərdişdən uşaqlarımızı xilas edə bilmirik. Bu, daha ciddi təhlükədir və mən hesab edirəm ki, qida təhlükəsizliyi baxımından biz bunu düşünməliyik. İclasda Milli Məclisin yaz sessiyasının qanunvericilik işləri planı haqqında qərar layihəsi müzakirəyə çıxarıldı. Layihəyə əsasən, plana 5 məsələnin salınması təklifi qəbul edildi. Əhməd Məmmədov, Samir Gülməmmədov, ATV Xəbər.